Samusa Canan və Məhəmməd dostlarım ilə birlikdə nəfəsdir. Yaxşıyıq, sən necə sağ? Yaxşıyıq. Sən necə? Dostlar, mənim kanalımı yəqin tanıyarsınız, Canan Rızay. Video gəlməməsinin səbəbi bəlkə sabahda ya da bir sündə video gələcək. Bəlkə də vuracam ha video. Ay, deyirəm də özüm üçün. Deyirsən öz üçün, elə belədir. Bu həmişə mənə fırladır barmağında da. Verəcəm nə qədər. Verəcəm bir yer. Deyə Məhəmməd köşək paltarlı ki. Canandır. Durun bir də. Durun. Uşaq duraq bu da balaqlı stallayacam. Nətərsiz? Yaxşı yox, sən nəsəsən? Nə qədər soruşuram, alay. Bir dəfə gəzməyə gedirik. İyi yolculuqlar. Nəsə, Məhəmməd, bölümünki videonda sonra nə gəldiyim var ovcunu. Bəmiş dedi də, abunə olaraq gəlmə, unutmayın. Nə deməli sən? Nə deyicir, hə? Sağ ol. Videonun sonunda nə deyirlər? Videoyu like atmayı, abunə olmayı. Unutmayın. Unutmayın. Mən nə deyəcəm? Sən sağ ol, deyil. Sağ olun. Sağ olun, dostlar. Abunə olmalı, unutmayın.